Son günlər Azərbaycanın Qarabağda müəyyən problemlərlə qarşılaşması gözlənilir. Hesab edirəm ki, səbirlə prosesi aparmaq lazımdır. Bunu parlamentdə çıxışı zamanı deputat Fazil Mustafa deyib. O, əlavə edib ki, Azərbaycanın suverenliyinə qarşı addımlara anında cavab verilməlidir. Öldürülən əskərimizə qarşılıq 20 erməni əskər öldürülməlidir. Belə məsələlərdə güzəşt olsa proses uzanacaq. Azərbaycan xalqı dövlət başçısının arxasındadır və onun iradəsini müdafiə edir deyə Fazil Mustafa əlavə edib.